Müəllimləri ziyarət eləməyə davam eləyirəm. İndi həmin o uşaqlardan biri mənəm. Deyirəm ki, indi anlayıram ki, həqiqətən düz deyirdilər. Yenə də qarşı tərəfə yardım etmək, uğurlar Çox sağ arzulayıram. olun, çox sağ olun. Müvəffəqiyyətlər arzulayıram. Ailə xoşbəxtliyi arzulayıram. Çox sağ olun. Əsas gündən sonraki olan həyatınızda hər şey ürəyiniz olsun. Çox sağ olun. Siz də gəlin danışın. Mənim tərbiyəçi müəllim, tərbiyəçi müəllimim Mədinə müəllimə. Necə dəcəl uşaq olmuşam. Dəcəl sizi olmamısan, incitmişəm. ağıllı balam olmusan sən də. Allah xoşbəxt eləsin səni. Sağ olun, çox sağ olun. Allah köməyiniz olsun. Sən gün o günlər olsun, xeyirli can sağlığıyla, ailənlə ki, xoşbəxt olasan, balamızsan Sağ da. olsun, xətirindən olsun. Bir paramız Gəldin bizi itirdin, axtardın, özü böyük şeydir. Sağ olun. Bir Sağ olun. paramız Və haqqınızı halal eləyin. Halal, Biz halal, nə eləsək də halal, haqqınızı halal. ödəyənməliyik. Yox, Sağ yox, olun, halal sağ olun. Allah canınızı sağ eləsin. Sağ olun, Sağ olun, var olun. Sağ olun, çox sağ Sağ olun. olun. Növbəti müəllim isə Güləsər müəllimədir. Demək olar ki, ən yaxın müəllimlərdən biridir mənə. Mənim gözəl, dəyərli, əziz Güləsər müəlliməm. 8-də 9-da oxuyanda söz vermişdi Ay Sultan, əsgəriyə hara düşsən, sənin and içmə mərasiminə gələcəm. Dedi və elədi. Sözünün ağası, Allah köməyiniz olsun. Siz mənə qərib bir şəhərdə, doğmalarım olan şəhərdə yad olan doğmalardan oldunuz. Allah sizi var eləsin. Balama qurban olum. Sən də etibarlı çıxmısan. Sağ olun, çox sağ olun. Toyu o görüm. İnşallah. Xeyirli, xeyirli, Sağ olun, xeyirli çox sağ olun. şahidi Allah.